Ağdam Kommunal Müəssisələri Kombinatının rəisi Mehdiyev Fəzail Bəhmənoğlu uzun illərdir ki, öz məsuliyyətli və səmərəli fəaliyyəti ilə seçilən, işinə peşəkar yanaşan, kollektiv arasında böyük hörmət və nüfuz qazanan rəhbər şəxslərdəndir. Onun rəhbərliyi altında kombinatın fəaliyyəti günü-gündən təkmilləşir, kommunal xidmətlərin keyfiyyəti yüksəlir, əhalinin sosial rifahının yaxşılaşdırılması istiqamətində mühüm addımlar atılır. Fəzail müəllim öz işində tələbkarlıqla yanaşı humanist və qayğıkeş münasibəti ilə də fərqlənir. O hər bir əməkdaşın əməyini yüksək qiymətləndirir, kollektivdə sağlam iş mühiti formalaşdırmağa xüsusi önəm verir. Rayonun abadlaşdırılması, təmizlik və kommunal təsərrüfatı sahəsində görülən işlər onun məqsədyönlü və uzaqgörən fəaliyyətinin bariz nümunəsidir. Yeni il münasibətilə ilə hörmətli Fəzail Bəhmənoğlunu səmimi qəlbdən təbrik edir. Ona möhkəm can sağlığı, ailə saadəti, uzun ömür və məsuliyyətli fəaliyyətində yeni-yeni uğurlar arzulayırıq. Qoy qarşıdan gələn il həyatınıza bol sevinc, işinizə isə daha böyük nailiyyətlər gətirsin. Yeni iliniz mübarək olsun.